Bu il fermerlərə elektron kənd təsərrüfatı informasiya sistemi üzərindən 250 milyon manat subsidiya ödənilib. Bunun 232 milyonu 407.298 fermerə ödənilmiş əkin subsidiyasıdır. Bundan başqa 37.807 fermerin fermer kartına 6,6 milyon manat heyvan subsidiyası köçürülüb. Arıçılar isə 5 milyon manatdan çox subsidiya alıb. Hazırda bu ilin payızlıq əkinləri üzrə fermerlər əkin bəyanlarını elektron kənd təsərrüfatı informasiya sisteminə daxil edirlər. Məhsul və toxum subsidiyaları üzrə ödənişlər davam edir. Aqrar Subsidiya Şurası 2021-ci il üçün subsidiya əmsallarını və kvotaları da təsdiqləyib.